Azərbaycan Müdafiə Nazirliyindən Xankəndi ilə bağlı sosial şəbəkələrin erməni segmentində yayılan iddialara cavab. Ermənistanın bəzi sosial media hesablarında güya silahlı qüvvələrimiz tərəfindən yenidən Xankəndi şəhərinə atəş açılması barədə yayılan məlumatlar həqiqəti əks etdirmir və dezinformasiya məqsəd daşıyır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Yayılan bu məlumatı qəti sürətdə təsdiq edirik. Bir daha bildiririk ki, Azərbaycan Respublikası silahlı qüvvələrinin bölmələri yalnız legitim hərbi obyektləri və hərbi infrastrukturu yüksək dəqiqliyə malik silahlarla hədəf alır və sıradan çıxarır deyə məlumatda qeyd olunur.